Yıxıldım, qan ağlasın Allah, özümü gördüm daha təmiz tirdim. Yerə düşmüşüm, orada yerə döşənmişim, hələ üstündən də məni taftalayırlar. Belə şey olar mı, belə haqsızlıq olar mı? Biz torpağımızı istəyirik, biz sizə əlimizdə belimiz yox, yavamız yox, heç nəyimiz yox. Biz sizə insan kimi gəldik, müraciət eləyirik. Siz nəylə gəldiniz? Siz bizi nəylə hədələdiniz? Hay? Dubuqoyla, ondan sonra göz yaşardıcı dərmanla, ondan sonra bütün nə maddələrlə, maddələrlə. Bu ondan sonra nə qayırmalıyıq? Ondan sonra nə qayırmalıyıq? İndi siz bizə bir yol görkəzin, biz də eləyik. Biz də uşaqlar da bizi eləyəndən sonra orada döşəndi, bu burada döşəndi. Hələ bir tərəfdə qanlar ağlasın. Hamı özündən getdi. Özündən getdi, qaldıq belə. Qaldıq belə. Bəhmən müəllim də deyir ki, ayılmışım. Nə vaxtdan sonra gəlirim. Bəhmən müəllim də deyir ki, bu dəqiqə səni tutub da polis aparacağım. Dedim, nəyə görə? Bezmişik apar. Bezmişik də, öz torpağımızı tələb eləyirik ona görə. Nəyə görə aparırsın? De görək. Ondan sonra da kirmiş durdu. Ondan sonra uşağa, o polislərə hay verdi ki, durman, əldəndən, durman. Durman, qırışdan, vurun. Ondan sonra bir belə şeydi. Belə tapança ilə atırlar, parkda iç üstü yaylıq, camahatın gözünə dolur. Nə qayıraq bunu? Ha? Bu, Xocalı faciəsidir. Xocalı. Xocalıdan pis oldu. Bu milləti qırmaqdır. Bu milləti qırmaqdır. Bu nədir belə? Nə qayıraq? Və nə təril? Hə. Bunlar da yalanla gör nə işə yayıblar ki, bizi daşladı. Bizi daşladıq ki, hə. Daşladıq ki, meydimizi gör. Hə, haraya getmək? Bənə qarşısınlar. Millət neynəsin? Nə qayırmalıdır? Ayaqlarının altındakına imkan vermək ki, ayaqlarının altındakını sada götürələr. Belə zulüm olar mı? Tələblər yıxdılar. Yox, o qazı vurdu gözümə. Başım fırlandı, elə bir səlləhləndim də. Gördüm, özümü pis hiss elədim. Özümü yerə çırpdım. Yerə çırpdım, rəyim getdi. Ondan sonra da bilmədim harada qaldım. Həkimlər də var. Onu həkimlər də qoymur. Həkimlər də qoymurlar ki. Həkimlər sada. Heç olmasa bir yardım elə, bir köməklik elə. Belə şey olar mı? Belə şey olar mı? Ay səni qadan alıb. Nə bilim balı? Milləti bax bu qaşa çıxartdılar. Bizim ev burayla üzbəsurətdir. Burada bir dənə ev var. Ondan arayanda axı bizim evdir yolun bu tərəfindəki. Mənim uşaqlarım bax bu zəhərin içində böyüyür. Səhərsi günü sağ olsun prezidentimiz. Gədəbəydən yəni ki, əsgər tələb eləməsin. Bəhman müəllimi çağırsın, dünən əri yıxdığı əsgərləri də bura. Bəhman müəllim getsin, qabağa düşsün müharibə düşəndə. Biz uşaqlarımıza həm orada qırırlar Qarabağda, həm də burada Bəhman müəllim qırışdıyıb tökür bizim uşaqlarımızı. Nəyə görə? Adam öldürmüşük, baş kəsmişik, yol kəsmişik. Adam öldürəni tutan yoxdur. Nəyə görə tutulub bu cəmaat? Torpağını tələb edir. İkinci göl qurmaq istəyirlər. Ay sana qurban olum. Gəlin gedək görək ağaçlarımızda meyvə varmı? Yarpaqları quruyub tökülüb. Qartoflarımız sap-sarı saralıb tökülüb. İraq xəstəliyi daha zöytdüyü ağzına alıb. İndi bu yaş bunu tələb eləyir ki, ikinci gölü qururlar. O gölündə qabağını eşəşə gətirib öylərə diriyiblər. Gedək, baxın, görün, əgər yalanımız varsa, nə cinayət varsa eləsinlər. Dünənlər getmişik, bax, həmən gördüyün formaları görürsünmü? Bəlkə 30 dənə polisin rəisin mavini də Bəhman müəllim. Əmir verib ki, döyün, üzr istəyirim bala, bağışla məni. Üzr istəyirim dönə-dönə, sən mənim balamsın. Gör nə deyir, deyir qadınların, görün mən yerlərini döyün, qoğun açıb göstərə bilməsin.